Salam hörmətli izləyicilərimiz, xoş gördük sizləri. Bugün Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın 5-ci mərtəbəsi 115 kvadrat yaşayış sahəsindən ibarət olan mənzilimizi sizlərə təqdim edirik. Mənzilimiz bir daha xatırladım, Qurtuluş 93 Masazır qəsəbəsində yerləşir. Ümumi yaşayış kompleksidir. Kompleksdə məktəb, bağça, poliklinika, futbol meydançaları, müxtəlif növ yaşayış obyektləri, gözəllik salonları, marketlər, geyim dükanları, şəhər kimi bir yerdir, hörmətli izləyicilərimiz. Qiyməti, evin qiyməti video zənglə, telefon zəngi ilə müştəriyə bildiriləcəkdir. Bu evin gördüyünüz 45 kvadratlıq salon hissəsi. Çox böyük salon. Evimiz tam əşyasız satılır. Radiator, kombi sistemi, Ariston, hamam tualet aksesuarları qiymətə daxil qalacaqdır. Çox geniş bu evin demək olar ki, salon 45 kvadratlıq salon hissəsi internetdə mövcuddur. Bax bu vəziyyətdə gözəl təmir. Bura giriş hissəmiz evimizin. Giriş hissədə qardırob yerləşir. Paltar qardırobu yerləşir. Bax bu cür. İki otağı da göstərəcəm. İlk öncə yəni mətbəxdən başlayaq. Mətbəximiz 16 kvadrat, yığılmış mebel, ustanovka olmuş mebel qiymətə daxil qalacaq. Hörmətli izləyicilərimiz, çox geniş formada mətbəximiz. Qəşəng. Mətbəx mebeli də bahalı. Qəşəng mətbəx mebeli. Bu cür. Bu da evin 14 kvadratlıq, bax bir yataq otağı. Buradan balkon hissəmiz var. Balkonda Ariston, qaz balonu mövcuddur. Evdə yaşayış yoxdur, hörmətli izləyicilərimiz. Evin qiyməti müştəriyə telefon zəngi ilə bildiriləcək. 4-ün 5 olan 20 kvadratlıq yenə bir yataq otağımız. Evimizdə 45 kvadratlıq bir salon, 20 kvadratlıq bir yataq otağı, 16 kvadratlıq bir yataq otağı, 16 kvadratlıq mətbəx, sanitar qovşaq, hol isə 115 kvadrat yaşayış sahəsindən ibarət geniş bir evimiz satışa çıxır, Qurtuluşda yerləşir. Evimizin sənədləri qaydasındadır, hörmətli izləyicilərimiz. İndi isə sanitar qovşağı təqdim edim sizə. Bu da evin sanitar qovşaq hissəsi, hörmətli izləyicilərimiz. Bax bu formada burada unitaz yerləşir. Burada moydadır və burada isə duş kabini, ayrıca olaraq duş kabinimiz mövcuddur. Ayrıca qapısı var. Belə çox geniş, döşəmədən isitməli, çox geniş bir sanitar qovşaq, quruducu da mövcuddur. Beləliklə, hörmətli izləyicilər, söz sizdə. 115 kvadrat yaşayış sahəsində olan mənzilimizin qiyməti müştəriyə, alıcılarımıza telefon zəngi ilə bildiriləcək. Bax bu cür evimiz Qurtuluş qəsəbəsində, Qurtuluş Masazır qəsəbəsi Qurtuluş 93-də yerləşir. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.